Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Göygöldə həbsləri daşıyan yük avtomobili aşıb, yaralananlar var. Göygöl rayonu Aşıqlı kənd ərazisindən keçən hissədə daxili qoşunların həbsçilərini daşıyan yük avtomobili idarə etmədən çıxaraq dərəyə aşıb. Nəticədə ondan çox həbsçi xəsarət alıb, onlardan bir neçəsinin xəsarəti ciddidir. Yaralılar təcili tibbi yardım maşını ilə xəstəxanaya aparılıb. Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi işğaldan azad edilmiş ərazilərdə icra olunan əməliyyatlar barədə həftəlik məlumatı təqdim edib. Anamadan verilən məlumata görə iyulun 12-sindən 17-sinədək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda aparılan əməliyyat axtarış tədbirləri zamanı piyada əleyhinə 54, tank əleyhinə 15 mina və 108 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Nəticədə 143 hektar ərazi mina və partlamamış hərbi sursatdan təmizlənib. Prezident İlham Əliyev Azərbaycan Respublikasının Müdafiə Nazirliyi ilə Bolqarıstan Respublikasının Müdafiə Nazirliyi arasında hərbi təhsil və treyning sahəsində əməkdaşlıq haqqında sazişin təsdiq edilməsi barədə fərman imzalayıb. Fərmanda Azərbaycan Respublikasının Müdafiə Nazirliyi ilə Bolqarıstan Respublikasının Müdafiə Nazirliyi arasında hərbi təhsil və treyning sahəsində əməkdaşlıq haqqında 2021-ci il martın 11-də Sofiya şəhərində və mayın 19-da Bakı şəhərində imzalanmış saziş təsdiq edilib. Bu fərmanın birinci hissəsində göstərilən saziş qüvvəyə mindikdən sonra Azərbaycanın Müdafiə Nazirliyi onun müddəalarının həyata keçirilməsini təmin edəcək. Azərbaycan Xarici İşlər Nazirliyi sazişin qüvvəyə minməsi üçün zəruri olan dövlət daxili prosedurların yerinə yetirildiyi barədə Bolqarıstan hökumətinə bildiriş göndərəcək. Türkiyə Əfqanıstanda Talibanın irəliləməsi səbəbindən şərq bölgəsindəki sərhəd xətlərində mümkün kütləvi miqrasiyaya qarşı çox ciddi təhlükəsizlik tədbirləri görməyə başlayıb. Türkiyə təhlükəsizlik mənbələrindən əldə edilən məlumata görə Türkiyə İran sərhəd xətti, modul beton divarları, möhkəmləndirilmiş panel çəpərləri, elektrooptik qüllələr və pilotsuz uçuş aparatları ilə 24 saat müşayiət olunur. Söz gedən sərhəd xəttində 20-yə yaxın sərhəd taboru iştirak edir və bölmələrə komando möhkəmləndirmələri edilib. 150 sərhəd polis bölməsindəki sərhəd xəttinin təhlükəsizliyi üçün çalışan komandolarla birlikdə 20 min hərbçi İran sərhəddinə toplanıb. Əfqanıstandan gələnlərin ölkə sərhəddini asanlıqla keçmələri iddialarının həqiqəti əks etdirmədiyini bildirən təhlükəsizlik mənbələri mümkün miqrasiya dalğasına qarşı koordinasiyalı şəkildə çalışdıqları barədə məlumat paylaşıblar. Mənbələr miqrasiyanın qarşısını almaq üçün yalnız bu tədbirlər yetərli ola bilməz. Əfqanıstanda siyasi həll son dərəcə vacibdir deyə qeyd ediblər. Əfqanıstandan qaçan Türkiyəyə qanunsuz daxil olduqları İran sərhəd xəttində görülən tədbirlər ilə qaçaqmalçılıq və qanunsuz keçidlərə qarşı əhəmiyyətli nəticələr əldə edilib. 2019-cu ildə İran sərhəddindən 74447 nəfərin qanunsuz keçməsinin qarşısı alınıb, 5016 nəfər həbs olunub. 2020-ci ildə 127434 nəfərin sərhəddi keçməsinin qarşısı alınıb, qanunsuz keçid zamanı 185 nəfər saxlanılıb. Bu ilin ilk 6 ayında 51122 nəfərin İran sərhəddini keçməsinin qarşısı alınıb. İlk 6 ayda isə 523 nəfər qanunsuz keçid zamanı yaxalanıb. Azərbaycanda qeydiyyatda olan narkotik istifadəçilərinin şəhər və rayonlar üzrə bölgüsü açıqlanıb. Ən çox Bakı şəhərində 12154 istifadəçi, Lənkəran şəhərində 2630, Sumqayıt şəhərində 2264, Salyan rayonunda 1261, Şirvan şəhərində 981, Abşeron rayonu 712, Cəlilabad rayonu 695, Gəncə şəhəri 637 və Sabirabad rayonunda 636 nəfər istifadəçi qeydə alınıb. 11818 istifadəçi isə digər şəhər və rayonların payına düşüb. Qeyd edək ki, 2020-ci ildə ölkə üzrə qeydiyyatda olan narkotik istifadəçilərinin ümumi sayı 33788 nəfər olub.
Bakıda məşhur supermarketlerden birinde gənc oğlan qəfil dünyasını dəyişib. Hadisə yerinə təcili tibbi yardım çağırılıb. Hadisə ilə bağlı sosial şəbəkələrdə yayılan videoda mərhuma tibbi yardım göstərən həkimlər tənqid olunub. Sosial şəbəkə istifadəçilərindən biri isə qeyd edib ki, tibb işçiləri cəmi 5 dəqiqə ərzində gəlsələr də 45 dəqiqə müddətində gəncin ürəyi səhv masaj edilib. Bakı şəhəri təcili və təxirəsalınmaz tibbi yardım stansiyasının baş həkimin müavini İradə Əliyeva açıqlamasında bildirib ki, hadisə ilə əlaqədar 103 çağrı mərkəzinə çağırış daxil olub. Çağırışdan 5 dəqiqə sonra həkim briqadası hadisə yerində olub. Həkimlər çatanda həmin şəxs artıq çoxdan keçinmiş olub. Çağırışı verən şəxs isə vətəndaşın nə zaman keçindiyini bilmədiyindən həkimlərimiz dərhal ürək ağciyər reanimasiyasına başlayıb. Bu müdaxilə ölümdən keçən 3-5 dəqiqə ərzində icra olunur. Adətən bu müdaxilədə ilk olaraq güclü təkan verilir. Yəni döş qəfəsinə möhkəm yumruq vurulmalıdır. Ardınca masaj edilir. Həkimlərin ətrafında çox adam olduğundan təkan vurmayıblar deyə Əliyeva bildirib. O vurğulayıb ki, həmin şəxs uşaqlıqdan ürəklə bağlı problem olub. Start. Araşdırmalar zamanı məlum olub ki, mərhum mütəmadi şəkildə ürəyindən müalicə alıb və poliklinikada qeydiyyatda olub. Statın sonu. Əfqanistanın şimalında yerləşən Samarqan əyalətinin mərkəzində Aybak şəhərində ardarda partlayışlar nəticəsində bir dinç sakin ölüb, 9-u yaralanıb. Bu barədə Əfqanistan Daxili İşlər Nazirliyinin nümayəndəsi bildirib. Nazirliyin nümayəndəsinin sözlərinə görə iyulun 17-si günorta saatlarında Aybak şəhərində ardarda 2 mina partlayıb. Bildirilir ki, heç bir qruplaşma partlayışın məsuliyyətini üzərinə götürməyib. Polis araşdırmağa başlayıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, iyulun 18-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin günəşli keçəcəyi gözlənilir. Gecə 23-26, gündüz 32-37 dərəcə isti, Bakıda gecə 23-25, gündüz 34-36 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə sunu təşkil edəcək. Nisbi rütubət gecə 60-65, gündüz 40-45% olacaq. Abşeron çimərliklərində cənub küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 24-25, cənub çimərliklərində isə 25-26 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı və dolu düşəcəyi ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 35-39 dərəcə isti, dağlarda gecə 13-18, gündüz 23-28 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.